İki uşaq atası Fuad Abdullayev Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə şikayətçidir. O deyir ki, sosial yardım almaq üçün müraciət edərkən süründürməçiliklə üzləşib. Heç bir yerdə işləməyən iki uşaq atasından işləmədiyi halda iş yerindən araş istənilir. Ağır durumda olan Fuad Abdullayev sosial yardım alması üçün ona kömək edilməsini istəyir. Sosial Müdafiə Nazirliyinə müraciət edirəm. 2 gündür Sosial Müdafiə Nazirliyinə gedirəm. Mənə elə bir sənədlər göstərdilər ki, qanunlu sənədlər. Biz necə ola bilər qanunlu sənədlər olsun? İş yerindən arayış. Əgər mən işləyirəmsə sosial yardım deyil. Yoldaşım işləmirsə ona 2 şahid. Mənim 2 dənə uşağım var, biri 1 yaşında, biri 5 yaşında. Ona nə şahid lazımdır? E-mail poçtla göndərmək. Buna nə e-mail poçt lazımdır? Qanunu deyirlər sənəd. Hansı bir qanunu sənəd lazımdır? Burada nə qanunu? Bircə dənə ərizə lazımdır ki, yaşadığım məntəqədə. Əgər mən işləyirəmsə, mən sosial yardım deyirəm. Bir xahiş eləyərdim sizlərdən, jurnalist olaraq. Mənim Sosial Müdafiə Nazirliyinə bir müraciətim olsun ki, uşaqlarıma sosial yardım almağa görə. Dolanışıq da çətinləşib, özünüz də bilirsiniz. Hər bir yerdə iş yoxdur, iş problemdir. Ola bu sosial yardımı verin, necə ola bilər, formula bilər, 100 milyonlar xərcləyirsiniz, hara gəldi, pulları töksüz, bircə dənə sosial müdafiə fondu 100 manat, 200 manat verməklə kasıbçılıq çəkəcək. Mənə elə bir sənədlər görsədirlər ki, 20-yə yaxın sənəd yığmalıyam, hətta notarisa kimi getməliyəm, notarisa pul ödəməliyəm. Bu nə deməkdir ki, mən bircə dənə jurnalist olaraq sizdən xahiş edirəm ki, Sosial Müdafiə Nazirliyinə müraciət edəyərdim, sosial yardım